Nə baş verir, bu haqda məlumat verərdiniz? Yəni buna seçki demək olmaz. Bu birbaşa öz əhalisindən qarşı olan demək olar ki, Gürcarısı müharibə elan edir. Yəni halal seçkilər keçirilmək, bir adam 4 dəfə, 3 dəfə girib seçkidə iştirak edir. Və açıq aydın görünür ki, Gürcarısı parçası qorxu altındadır. Və halal seçki keçirməyə niyyətləri də yoxdur. Və demək olar ki, artıq bütün məntəqələrin hamısında belə faktlar var. Yəni bu artıq seçkinin məğlubiyyəti deməkdir Gürcarısının. Nə qədər saxta seçki keçirə bilərlər, nə qədər saxta səs yığa bilərlər və yəqin ki, onun ağır nəticəsi olacaq hamısında. Siz nə gözləyirsiniz bəs seçkilərin sonucunu? Seçkilərin sonunu gözləyik və ondan sonra yəqin ki, partiyanın liderlərindən məlumat alıb, hansı da bir aksiyada, hansı da bir formada səslərimizi qorumaq niyyətindəyik. Bütün məntəqələrdə bu cür hadisələr baş verir? Demək olar ki, 80%-ında. 80%-ında artıq buna seçki demək olmaz, bu artıq demək müharibədir. Öz əhalisindən qarşı elan olunmuş müharibədir. Bəs sizin üzv olduğunuz partiyalar nümayəndələri müdaxilə edib saxtakarlığa? Hamısını məntəqədən çıxardırlar, şəhərdə olan komissiyalarımızın üzvlərini. Hər cür metodla, hər cür belə şantajla məntəqəyi məcbur edirlər ki, məntəqəyi tərk edəsinlər. Və demək olar ki, dövlətin bütün resursları istifadə olunub və müxalifətə qarşı və bugün də dövlət öz zəifliyini bildirir. Bəs özün seçkidə iştirak edibsizmi? Mən bugün səs verdim, imtiyaz çıxdım. Harada səs verdiniz? Burada səs verdiniz və belə deyək ki, gələcəkdə seçilsəniz hansı şüarı altında? Gürcüstanımızı bərpa etmək, 8 il həyat dayanır Gürcüstanla, 8 il geri qayıtmaq, 12-ci ildən Gürcüstanı yenidən bərpa etməyimiz. Demək olar ki, elə bir struktur qalmayıb ki, elə bir Gürcü arzusu darmadağın etməsin, yenidən Gürcüstanı bərpa etmək. İnsanlara umut vermək və Gürcü arzusu artıq getməlidir. Sağ ol. Sağ ol.